Azərbaycanın ilk inklüziv incəsənət məktəbində əlilliyi olan tələbələrin əl işlərinin sərgisi açıldı. Layihə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, BMT-nin İnkişaf Proqramı və Əhali Fondunun birgə təşkilatçılığı ilə həyata keçirildi. 4 saylı Bakı DOS mərkəzində yerləşən İnklüziv İncəsənət Məktəbində təşkil olunan tədbirdə əlilliyi olan şəxslərin müxtəlif sahələr üzrə əl işləri satışa çıxarıldı. Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli bildirdi ki, bu cür satış sərgilərinin keçirilməsində məqsəd əlilliyi olan şəxslərin bilik və bacarıqlarının cəmiyyətə tanıdılması, onların yaradıcılıq imkanlarına dəstək olmaqdır. Önəmli məsələ bura cəlb olunan, bura gəlib gedən, burada iştirak edən bizim əsas kateqoriyada olan şəxslərimizin, əlilliyi olan, yəni fiziki məhdudiyyəti olan şəxslərimizin ən önəmli məsələ cəmiyyətin inteqrasiyasıdır və cəmiyyətin digər nümayəndələri ilə qarşılıqlı ünsiyyətidir, bu çox vacibdir. Və təbii ki, burada yetişib hər hansı bir belə deyək, peşəyə sahib olan bizim əlilliyi olan şəxslərimiz bir növbəti mərhələyə özünü məşğulluq proqramlarına cəlb edilməsini təmin edirik və edəcək. Bir neçəsi artıq təmin olunubdur. Eyni zamanda bir neçə şəxsin daha dərindən peşələrin öyrənilməsinə bağlı biz peşə kurslarına, peşə hazırlıq mərkəzlərinə cəlb edilməsi nəzərdə tutulur və təbii ki, bundan sonra da onların əldə etdiyi bilik və bacarıqların əmək bazarında formalaşması üçün onların məşğulluğun təmin olunması da hədəf kimi müəyyən olunubdur. İyulun 2-sinə dək davam edəcək satış sərgidə 26 tələbənin 300-dən çox əl işi nümayiş etdiriləcək. Bu layihə digərləri kimi inklüzivlik barədədir. Əlilliyi olanların inklüzivlikdən faydalanmaları üçün belə məkanların sayı çox olmalıdır. Onlar da digər insanlarla təmasa girib cəmiyyətə inteqrasiya olmalıdırlar. Əlbəttə ki, bu da BMT-nin heç kimi kənarda qoymamaq prinsipinə sadiqdir. Qeyd edək ki, Azərbaycanın ilk inklüziv incəsənət məktəbi Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə icra olunan, əlilliyi olan qadınların və Qarabağ müharibəsi veteranlarının hüquqlarının və rifahının təmin edilməsi çərçivəsində yaradılıb.